Salam, mən Sevil Əhmədova, Sevil Art brendinin yaradıcısıyam. 2020-ci ildə brend işıq üzü gördü. 2023-cü ildə mən Abada qoşuldum. Brendin əsas missiyası Azərbaycanın tarixini, ornamentlərini özündə əks etdirsin və yaşatsın. Sevil Art mənim rəssamlıq sevgimi, Azərbaycanın zəngin mədəniyyətini və incə zövqünü birləşdirən bir brenddir. Şallarımı və aksesuarlarımı yüksək keyfiyyətli təbii parçalardan, üzərindəki rəsimlər isə öz əlimlə çəkdiyim eskizlər əsasında hazırlanır. İlham mənbələrim çoxdur, amma ən sevdiyim yerlərdən biri İçəri şəhərdir. Qədim qala divarları, dar küçələr, daş pləkanlar, qapılardakı naxışlar. Hər gəzintimdə yeni bir detal görürəm. Bu məkan mənə həmişə yeni ideyalar verir, məni yaratmağa sövq edir. Mənim işim sadəcə bir moda brendi deyil, həmçinin hekayəmi, mədəni köklərimi və sənətimi paylaşdığım bir yoldur. Abada qoşulmaq mənim üçün gözəl bir fürsət oldu. Bu sayədə məhsullarım həm yerli, həm də xarici bazarlarda tanındı.